Değerli izləyicilərim, bugün mən sizə deməli belə bir gözəl ev təqdim edəcəyəm. Evimiz 85 minə deyilir. Yəqin ki, qiymətli endirim olacaq ev sahibi tərəfindən. Paket kupçadır, kanalizasiya mərkəzidir. Sonra bax, bu evin arxasında da xeyli yeri var. Sonra keçək indi bax, bura dəhliz. Dəhliz. Evdə istilik sistemi kombidir. Bura hamam tualeti. Səliqəli. Normal evdir. Sonra keçirik. Bax, bura zaldır. Bura mətbəxdir. Sonra bura ikinci zaldır. İstəsəz yataq otağı kimi də istifadə edə bilərsiniz. Yəni bunlar zal kimi istifadə eləyir. Əslində bura kuxuna studiya olubdur bura. Sonra təzədən onlar aranı kəsiblər, təmir eləyəndə eləyiblər təkcə kuxuna ayrı, zal ayrı. Burada bir dənə addelini zaldır. Buranı istəsə yataq otağı kimi də eləyə bilər. Sonra bura bir dənə yataq otağı. Və işığı yandırmağa ehtiyac yoxdur. Amma belə. Geçək yataq otağı. Belə. Bura zal. Sonra keçirik. Buranın işığı hardan yanır. Hə. Burada bir yataq otağıdır. Burada pəncərədə görürsünüz, burada balaca forçka kimi qoyublar. Amma istəsəniz, məsəl üçün, orada imkan var. Yəni orada böyük pəncərə qoymaq olar. Yəni bunlar indi belə istəyiblər, belə qoyublar da pəncərəni. Qiyməti dediyim kimi 85 min manat, sənəd paket kupça, yoldan, mərkəzi yoldan 2 dəqiqəlik piyada yoldur, yolu asfaltdır, sonra istilik sistemi kombidir, bütün kommunallar var və fasiləsiz verilir. Sonra əlavə edən sualınız olsa 055 316 68 12 nömrəsinə əlaqə saxlaya bilərsiniz.